mənim xahiş edirəm, yəni Ağdam döyüşçüləri, Ağdamlı özü də rey, dedi oran nümayəndəsinə müraciət edirəm. Rey özü xəstə idi, xəstəxanada yatırdı. İndi yəqin ki, inşallah Allah şəfa versin, o da çalışır. Və mən buradan müraciət edirəm Prezident aparatına, aidiyyat orqanlara, Daxili İşlər Nazirliyinə. 6 şəhid ailəsidir, övladlarının, qardaşlarının şəhid olduğu yeri ziyarətə getmək istəyirlər. Və bu ziyarətlər də mən bilən Nərgiz xanım çox yüksək səviyyədə təşkil olunur. Sağ olsun dövlət, mən şahid olmuşam. Mənə elə gəlir ki, mən hələ müraciət etməmişəm rəsmi. Çünki həm oruçluq ayına düşdü, həm bayramlara düşür, həm də sizin gəlişiniz Almaniyadan. İndi inşallah nə vaxta növbət gələcəksiniz? Yəni mən olsam da olmasam da, yəni onun ailəsi buradadır, qızı buradadır, yoldaşı, həyat yoldaşı buradadır. Yəni kimsə gedər, ziyarət edər, mən özüm nə vaxta olsa özüm gedərəm. Özünüz də nə vaxta inşallah növbət dəfə gələndə xüsusi olaraq sizlə bağlı xahiş edərik portal. Amma hər halda bu ailələri, həm də elə Mehriban bəy də orada onlar yəqin ki, baxar, göstərər. Orada bələdçilər, çünki məsələn biz elə yerlərə gedəndə sağ olsunlar mühəndis, istehkam işçiləri, sapyorlar deyirlər də, anaban işçiləri, polis. Deyirlər, biraz hərə çıxış olmuyor. Yox, xüsusi nümayəndələr göndərir dövlət, sağ olsun. Yəni, mən gördüklərimi deyirəm. İndi müraciət eləyərim, mən elə gəlir ki, müsbət cavab verərlər. Burada heç də mənfi cavab verməzlər. Hər halda sizin də arzunuz qardaşınızın son gün döyüşlü yeri ziyarət etməkdir. Yəni, dövlətdə nə istəyirsiniz? Bəli. Və çox təəssüf edirəm ki, orada şəhid olan 32 ildir biz onu gözləyirdik də. 32 ildir ki, nə vaxtsa Qarabağ qayıdacaq, biz gedib oranı ziyarət edəcək. Gözümüzlə görəcək, ola bilər nəsə kimsə orada da indi Ağdamda nəsə bir şey. Mən sözün düzü əvvəlcədən hələ bu Qarabağ söhbəti olmamışdan qabaq da düşünürdüm ki, Yaqubun ailəsini tapım. Bəli, onlar haqqında, yəni sizi hələ bilmirdim, tanımırdım, görməmişdim. Qurana and olsun, yenə deyirəm, abim mənim, siz o qədər böyük bir iş görmüşsünüz. Mən bu qardaşları görəndə, nə qədər deyirəm, həyəcanlanmayayım, yenə olmur. Mən bu qardaşları görəndə elə biləm ki, Yusif oturub onun yerində. Mən qəhrəman qardaşı görəndə o qədər qucaqladım, öptüm ki, deyirəm, elə bilirəm, bax, siz onun yerindəsiniz də. Görsünüz, bizi o qədər bütün, bax, Fatıma bacı, biz, necə deyək, qardaşlarımız qardaş oldu, şəhid oldular. Siz elə bil, biz təzədən bir ailə tapdıq. Elə bir bacı, qardaş yenə təzdən yerini doldurdu bunlar. Demək, bax, indi Yaqub Rızayev adda bir yazır ki, mən Yaqubun qızıyam, verilişinizi izləyirəm. Kimliyindən asılı olmayaraq, atam Yaqubun və qardaşlarım Can Poladın vətən, torpaq üçün necə vuruşduqlarını və öz canlarına keçdiklərini unutmazlar. Demək, yazan Yaqub Rızayevin qızıdır. Təşəkkürlər, xanım. Siz dəyərli bir kişinin övladısınız. Yaqub Rızayev, Qatır Məmməd, o hər kəs tanıyırdı. Döyüşçülər də o ada sadiqdirlər. Yaqub Rızayevin döyüşçüləri. Yaqub Rızayevin cangüdəni olan bir nəfər də bizim efirə gəlmişdi. Danışdı bu barədə. Demək, o qədər informasiyalar beynimə yüklənir. Yaddaşlılık yaranır. Xocavənddən indi deyərəm, adını da deyərəm. Hörmətli Yaqub Rızayevin qızı, atanızla bağlı nə veriş istəyərsiniz? Yəni, bizim Səngər TV-nin efirindən atanız haqqında yaxşı sözlər səslənilir və daha nə ürəyiniz istəyərsə, bizə dair nə sözünüz olar? Çünki atanız döyüşüb, vuruşub, qardaşınız şəhiddir, milli qəhrəman,
haqqı olan insanlarsınız. Nə sözünüz olarsa 070-739-48-48. Ümumiyyətlə, hansısa bir mövzunun ictimailəşdirilməsi, efirə çıxıb atanız haqqında danışmaq. Bir sözlə, yəni hər zaman sizə efir vaxtı ayırmağa hazırım. Təşəkkürlər. Fikrət Məmmədov yazır, Aqil müəllim, salamlar, Rusiyadan izləyirik. Təşəkkürlər Fikrət Məmmədov, var olun buradan Rusiya, salamlar. Fatma Məmmədova yazır ki, yox Aqil müəllim, Vilayət Cəfərov adına məktəb var. Əla, gözəl. Yəni, Fatma xanım yazıb, qoy olsun. Fatma Məmmədova, Əli Məmmədovun adına da şahmat məktəb var Beyləqanda. Əla. Tofiq yazır ki, Yaqub bəy və Can Poladdan kimsə artıq əskik danışa bilməz. Bəziləri gizlənəndə onlar canlarından kesirlər. Rəşid Kürçaylı, Ərəstun bəy, sənin kimi qardaşları, hörmətim sonsuz 88-də mitinglərdə müharibə vaxtı yardımlarımız olurdu. Mitinglərdə özümü verirdim, Xəlil Rızanın yanına qohum idim. Allah rəhmət eləsin, Xəlil Rıza vətənpərvər, şair, milli, miz üstündə yetim qalmış bir qələmin, varağın da yaddaşı var. O vaxt yazıda gəl Mirzə Xəzər təzə-təzə bunu deyirdi. Sonra haray dünya davam edir 37, daha kəskin, daha ciddi. O günlər yəqin ki, xatırlayırsınız. Yaqub Rızayev yazır ki, kilsə əməliyyatında şəhid olan qardaşlarıma Allahdan rəhmət diləyirəm. Döyüşçü qazilərimizə can sağlığı və bu müharibədir. Burada itki də olacaq, əsir də, Natiq Qasımovun əsir düşməyində heç kimin günahı yoxdur. Hörmətli Yaqub Rızayevin qızı, xanım, adınızı da bilmirəm. Heç kim günahlandırmır. Nə Natiq Qasımova görə Yaqub Rızayevi, nə özünü. Və səbəb də bilir Natiq Qasımov. 23 nəfər Azərbaycanlını ölümdən xilas etməkdən ötürü gedib təslim oldu. Hər halda o müəllim, Xocalıdan olan müəllim, Cəfər müəllim dediyinə görə, mən Natiq Qasımovun qardaşı ilə də danışmışam. Böyük qardaşı, arada telefonla danışırıq. Və Nofəl Qasımov. Mən buradan salamlayıram. Bu da bir neçə dəfə danışmışıq. Yəqin efirə gələcək. Və dostlar, çalışacaq ki, bu ailələri bir gün hamı efirdə olsun. Yəni Zoom proqramı ilə və bir də digər proqramlar var ki, o proqramlarla bir yerdə bir söhbət eləyərik, bir dərdləşərik. Yəni, Yaqub Rızayevin qızı narahatdır. Bəlkə də kimsə Yaqub bəyi ittiham edir. Xeyr. O əsir düşmək demək olmaz ya ona. O 23 nəfər Xocalını güllələməkdən, xilas etməkdən ötürü təslim oldu. Yoxsa oturub orada ya da o qədər o 3 günü, 4 günü, 2 günü, nə bilim 5 günü döyüşən adam bir güllədir. Sıxardı özünü. Amma o Cəfər müəllimin dediyinə görə Xocalı rayonundan ki, adamları xilas etməkdən ötürü. Yəqin belə olur. Düzdür, sizə... Ağır müəllim, mənim komandirim olub. Biz bəy-bəy deyirdik. Alay Ağuva bəy-bəy deyirdik. Həməşə mən ona bəy deyirmişim. Belə orada əksəriyyətimiz bəy deyirdik. O adamda belə bir xüsusiyyət vardı. İstəməzdi ki, bir əsgərinin tikən basın əyağına. İstəməzdi. Amma bir onu deyərdi ki, oyuna düşməyəyin, dənə düşməyəyin oyuna. Ağdamı verməyəyin. Biz de şönüb deyirdik ki, bəy, ölmək var, geri dönmək yoxdur. Heç vaxt bəy, elə şey ola bilməz. Yəni, Allah ona da rəhmət diləsin, Can Polada da bütün şəhidlərimiz Allah rəhmət diləsin. Mənim komandirim olur, mən bu adam bir pisliyini görməmişəm, yaxşılığı görmüşəm.